Paytaxtda Zığ, Masazır və Nübar qəsəbələrində sürüşmə zonalarında da aktivləşmə hiss olunur. Təhlükə həm də Badamdar yolundakı sürüşmə zonası üçün davam edir. Badamdar sürüşmə ərazisində monitoring aparan mütəxəssislərin məlumatına görə, hazırda sürüşmə ərazisində stabilləşmə hiss olunmur. Vəziyyət mürəkkəb olaraq qalır. Sürüşmə kütləsinin qaş hissəsində, yuxarı hissələrdə, lokal sahələrdə uçqun töküntü prosesinin əlamətlərinə rast gəlinir. Bir də ki, bildiyiniz kimi sürüşmə kütləsi sürüşmə baş verən halda kolloid halında olur, axıcı halda olmuşdur. Və zaman keçdikcə həmin kütlənin bərkiməsi və quruntun yer dəyişməsi tərəfimizdən qeyd alınmışdır. Hazırda ərazidə deməli, proses aktiv fazadadır. Əraziyə üçün intensiv atmosfer yağıntıları, ümumiyyətlə ərazidə, olsun ki, Badamda sürüşmə sahəsində, digər sürüşmə sahəsində prosesin aktivliyinə müəyyən qədər öz təsirini göstərir. Və həmin sürüşmə kütləsi yağışların təsirində islanaraq yer dəyişməsi ehtimal olunur.